biz Ermənistanın hərbi təcavüzü ilə bağlı İslam Əməkdaşlıq Təşkilatı tərəfindən Azərbaycanın ədalətli mövqeyinin ardıcıl şəkildə dəstəklənməsini yüksək qiymətləndiririk. Bunu Prezident İlham Əliyev İslam Əməkdaşlıq Təşkilatının elm və texnologiya üzrə onlayn formatda ikinci zirvə toplantısında çıxışı zamanı deyib. Dövlət başçısı bildirib ki, İslam Əməkdaşlıq Təşkilatı tərəfindən 1994-cü il Kasablanka zirvə görünüşündən bu günə qədər Ermənistan Azərbaycana qarşı təcavüzünü pisliyən və ölkəmizin suverenliyi, ərazi bütövlüyünü dəstəkləyən 80-dən artıq qətnamə qəbul edilib. Bu mənada Ermənistanın Azərbaycana qarşı təcavüzü ilə bağlı 2016-cı ildə İslam Əməkdaşlıq Təşkilatının təmas qrupunun təsis edilməsi xüsusi qeyd edilməlidir. Prezident İlham Əliyev qeyd edib ki, Azərbaycan da öz növbəsində hər zaman İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələri dəstəkləyib. İslam ölkələri arasında daha güclü həmrəyliyin və əməkdaşlığın təmin edilməsi naminə səylər göstərilib.